Bayramov, teşekkür. Çok sağ olun. Elimde zaman yoktur. Siz özəliniz deyirsiniz. Mənim əlimi qaçırdım. Həzir egzama yaran tırnaq uzundan. Yox, heç nə yoxdur, egzama yoxdur. Yox, yaşayım. Əlcə ilə işləmək lazımdır. Kimdə problem varsa əlcə ilə işləsin. Xanımlarda məni takip edənlər var. Çox sağ olun. Teşekkür edirəm. Mənə yaza bilərsiniz. Bayaq mənə Günəli Sayev yazmalı idi. Baxmadım, ona gelin baxım gərək. Teşekkür edirəm. Çox sağ olun. Canım bəyənənlər çox sağ olun. Görürəm. Selamlar hamıya. Teşekkür edirəm. Çox sağ olun. Ay, yoruldum. Biraz da böyle dur. Ay, ay. Hoş gelip hamı. Canım bəyənində çox az bəyənmə var. Bu nədir belə? Nə baş verib? Nə oldu? Kızlar varsa səhifəmə baxa bilərlər. Instagramımda var. Yaza da bilərsiniz. Bugün sabah müştəri götürə bilmirəm. Ondan sonraki gün boşam. Əlaqə saxlaya bilərlər. Ayın 20'si də müştərim var, bir nəfər səhərə. Manikür pedikür var, ancaq xanımlar üçündür, bəli. Yaza bilərsiniz. Bəylərə cavab verilmir. Enur Bey, teşekkürler. Ancaq xanımlar üçün dırnaqlar düzəldirəm, bəylər üçün yox. Kim istəyirsə yazıla bilər, gün təyin eləyə, saat təyin eləyə, gəlsə xanımlardır. Yeni gelen hanımlar, hoş gelmişsiniz. Beyler hoş gelmişsiniz. Hamınız hoş gelmişsiniz. Hem dırnaqlarımdır. Üst formdur. Kime maraqlıdırsa. O gün sıxıcı gündür. Mənə boş-boş suallar verməyin. Mənasız suallar verməyin. Kim mənasız boş suallar verir, onsuz da moderatorum səssiz atır, bloklayır. Yormayın mən yəni. İşlə bağlı kimin nə sualı varsa versin, şəxsi suallar verməyin. Canını bəyənə bilərsiniz. Kim istəyirsə bəyənsin. Xoş gəlmişsiniz Cəmal bəy. Salamlar.
Yenə gül atan yoxdur doğrudan. Mənasızcasına boş-boş danışırlar. Normal söhbətlər də yoxdur. Normal qəşəng söhbətlər olsa, maraqlı gülməli söhbətlər eləyək. Çox sağ ol Emin. Maya Jizin, təşəkkür edirəm. Çox sağ olun. Axır ki, bir səsimi duyan oldu. Emin, çox sağ ol. Mən yeni yasamalda. Metafor, salamlar, xoş gəlmişsiniz. Dırnaq ustasıyam mən. Kim istəyirsə səhifəmə baxa bilər. Teşekkür ederim. Yaxşıyam. Maya Jezin, teşekkürler. Bir şey 3D hədiyələr istəyirəm. Onlardan yoxdur. Canım sıxıldı, bağlayıb getmək istəyirəm daha. Dəstəkçilərin də yoxdur. Haradalar mən bilmirəm. İş də yoxdur bugün. Yoxdur. Kimin vardısa ona deyirəm. Kim istəyirsə, kim ürək istəyirsə. İşdəyim mən. Teşekkür ederim. Ramil Bey, çok sağ olun. Canlı zəhmət olmasa beğenin. Nənəz dırnaq düzəldir. Mən də o nənələrdən olmaq istəyirəm. Qocalanda qəşəng manikürüm falan, hər şeyim olsun, dırnaqlarım yerində. Uşaqlar, mənim zaten işim var. İkinci işim dırnaq ustasıdır. Yo, eləmin, elə asılmaq lazım deyil. Yeni gələnlər xoş gəlib, salamlar. Burada güclü söhbətlər gedir. Kim istəyir canım bəyənsin. Mən takip eləməyənlər varsa takip eləsinlər. Bəyənməyənlər varsa bəyənsin. Malek, xoş gəlmişsiniz. Qızlar, salamlar. Kimin nəsə sualı varsa yaza bilər mənə. Dırnaq səhifəmə baxa bilərlər. Yeni yasamalda işləyirəm. Bal porsuğu. Gedib başqalarını takip eləyənlər, nə bilim, hədiyyə atanlar, mənə gələndə hamısı tutulur. Niyə? Nə baş verir? Nə olur? Xoş gəlib hamı. Salamlar hamıya. Nə istəyirsiniz? Nə olsun istiyorsunuz? Kim belə yığım saçını? Qəşəng oldu. Salamlar. Salon açmaq istəyirəm inşallah. İnşallah. Dəstəyim olsa. Ragim Bey, çox sağ olun. Düzdür. Çox sağ olun. Təşəkkürlər. Mr. 777, çox sağ olun. Teşekkür ederim güzel söz yazan hamıya. Mister, sağ olun. Hoş gelmişsiniz. Salamlar. Çok sağ olun. Metafor.
Əlləriniz yorulmasın. Mənə beni sev atın. Çok sağ olun. Keyfim yoxuydu, gelmiştim bura. Vapşe keyfim olanı da yetti. Kim beğenirse, yorulubsa dayansın, o birler başlasınlar. Çok yormayın özünüzü. Saçımın qabağım bir səhvlik edib, burasını kraskalamışam. Burası saçımdır. Çok pişmanım. İşlə bağlı kimin sualı varsa, kim ailə üzvlərini, yoldaşını, sevgilisini mənim yanıma göndərmək istəyirsə, deyin yazsın mənə. Instagramda da yaza bilər. Yo, adam öldürməm. O kadar uzun değil. Normaldir. Belə uzun değil. Mən dırnaqlarımı uzun eləmək məcburiyyətindəyim. Ustayam da ona görə. Belə əslində çox uzun xoşlamıram. Oldu gibi. Yeni gelenler hoş geldin. Selamlar. Kızlar var. Varsa diyeyim bu tırnak uzundu, yok.